Azad edilmiş ərazilərin sənaye potensialının inkişafı üçün yaradılmış Ağdam Sənaye Parkında bu il 5-dən artıq müəssisənin işə başlayacağı gözlənilir. Bunlardan 3 müəssisə istehsala tamamilə hazırdır və artıq test sınaq işləri aparılır. Dövlət başçısının 2021-ci il 28 may tarixli fərmanı ilə yaradılmış Ağdam Sənaye Parkının artıq 60%-dən çox hissəsi dolub. İqtisadi zonaların inkişaf agentliyinin idarə heyəti sədrinin müavini Emil Hacıyev bu yüksək nəticəni sahibkarların Ağdam Sənaye Parkına göstərdikləri yüksək maraqla izah edir. Maraq Azərbaycanda sahibkarların xüsusi marağı var Ağdam Sənaye Parkına. Bilirsiniz ki, həm vətənpərvərlik hissi ilə əlaqədar olaraq, həm Qarabağa sevgi hissi ilə əlaqədar olaraq, həm də Qarabağda dövlət başçısının dəstəyi ilə, İqtisadiyyat Nazirliyinin köməyi ilə yaradılmış əlavə güzəştlər, əlverişli mümit şərait, biznesin inkişaf etdirilməsi, sənaye zonalarının yaradılması, sənaye obyektlərinin, istehsal müəssisələrinin yaradılmasına xüsusi maraq var və bunun üçün də Ağdam Sənaye Parkı ən yaxşı seçimlərdən biridir. Belə ki, ötən 3 il ərzində artıq 23 sahibkara rezident, 6 sahibkara isə qeyri-rezident statusu verilmişdir və bu rezidentlərdən artıq demək olar ki, hamısı tikinti quraşdırma işlərinə başlamışdır. Hətta böyük bir hissəsi də tikinti quraşdırma işlərini bitirmək üzrədir. Bu 29 sahibkarlıq subyekti tərəfindən sənaye parkında ümumilikdə 1900-dən çox iş yerinin yaradılması nəzərdə tutulur. Onların ümumi investisiyalarının həcmi 200 milyon manatdan çox olacaq. Qeyd edək ki, hazırda İqtisadi Zonaların İnkişaf Agentliyinin idarəçiliyində olan sənaye parklarından Sumqayıt Kimya Sənaye Parkından sonra ən çox rezident sayı Ağdam Sənaye Parkındadır. Parkda xüsusi tətbiq olunan güzəştlər bu məsələdə xüsusi rol oynayıb. Ağdam Sənaye Parkında digər sənaye parklarından əlavə olaraq Qarabağda yerləşdiyi üçün əlavə güzəştlər tətbiq olunur. Belə ki, standart güzəşt paketində mənfəət vergisindən azad olma, torpaq vergisindən azad olma, əmlak vergisindən azad olma, eləcə də istehsal xəttinin qurulması üçün ölkəyə idxal olunan avadanlıqların, texnologiyanın, texnikanın həm gömrük rüsumundan azad olması, həm də ƏDV-dən azad olması nəzərdə tutulub və bu azad olmalar rezidentin sənaye parkında qeydiyyata düşdüyü tarixdən 10 il müddətində verilir. Dediyim kimi, Ağdam Sənaye Parkında isə bu güzəştlərdən əlavə olaraq ekstra əlverişli şəraitdə yaradılmışdır ki, bunlara kommunal xidmətlərin, kommunal tariflərin 20% daha ucuz olmasıdır ki, istənilən rezident, eləcə də Qarabağda fəaliyyət göstərən istənilən müəssisə kommunal tarifləri, ölkədə mövcud olan standart tariflərini ödədikdən sonra növbəti ay ərzində 20%-ni maliyyə yardımı olaraq cashback şəklində geri ala bilir. Bundan əlavə dövlət sosial sığorta ödənişləri dövlətimiz tərəfindən subsidiyalaşdırılır. Belə ki, müəyyən qrafik əsasında ilk 3 ili 100% subsidiyalaşma olmaq şərti ilə növbəti illərdə hissə-hissə rezidentin özünə qayıtmış olur ki, bu da həm ilkin dövrlərdə istehsal fəaliyyətinin başlanğıcının ilk dövrlərində mənfəətə çıxmaq üçün bütün rezidentlərə, bütün sahibkarlara böyük dəstək olur. Bu güzəştlər təsirsiz qalmayıb və müəssisələrdə tikinti quraşdırma işlərini sürətləndirib. Artıq bugünə dək rezidentlər tərəfindən sənaye parkına 35 milyon manatdan artıq investisiya yatırılıb. 300 ədək daimi iş yeri yaradılıb. Və Ağdam Sənaye Parkında kifayət qədər geniş həcmli və geniş çeşiddə istehsal müəssisələrinin qurulması nəzərdə tutulmuşdur. Bura təhlükəsizlik ayaqqabılarının istehsalı, uniformaların istehsalı, Azərbaycanda istehsal olunan və Azərbaycan markası ilə xarici ölkələrə tanıdılması, eksport olunması nəzərdə tutulan elektrik avadanlıqlarının, elektrik yuvalarının istehsalı, eləcə də dəmir yolu siqnallarının istehsalı, metal xammalından hazırlanan müxtəlif məmulatların istehsalı və bir neçə daha yüksək texnologiyadan istifadə olunan istehsal sahələrinin qurulması nəzərdə tutulmuşdur. Test sınaq işləri aparılan müəssisələrdən birində havalandırma, yanğın söndürmə avadanlıqları və müxtəlif metal məmulatların istehsalı nəzərdə tutulub. 1 hektar ərazisində inşa edilmiş müəssisədə Türkiyə, İtaliya, Rusiya və Çin texnologiyaları tətbiq edilir. Şirkət sənaye parklarında tətbiq edilmiş idxal, ƏDV və gömrük güzəştləri nəticəsində bu günə qədər 100 min manatdan çox vəsaitə qənaət edib. Müəssisənin icraçı direktoru Aydan Hacıyeva bildirib ki, müəssisədə 100-ə yaxın
Ağdam sakini işe götürüləcək. Şirkətimiz 22 aprel 2022-ci il tarixindən etibarən Ağdam Sənaye Parkının rezidenti olaraq qeydə alınmışdır. Havalandırma, yanğın söndürmə və metal məmulatlarının istehsalı fəaliyyətini göstərəcəyik. Hal-hazırda istehsal edəcəyimiz məhsulların test mərhələsini tamamlamışıq və yaxın bir zamanda istehsala başlamağı planlaşdırırıq. Ümumilikdə 1 milyon 900 min manat məbləğində investisiya qoyulub və bugünkü gündə 45 nəfər işçi sayı mövcuddur. İstehsala tam başladığımız zamanda bu sayın 90 nəfərə çatdırılması planlaşdırılır. 2023-cü ilin mart ayında Ağdam Sənaye Parkının rezidenti kimi qeydiyyata alınmış müəssisə isə Almaniyanın qabaqcıl texnologiyalarının tətbiqi ilə ayaqqabı istehsal edəcək. Hazırda test sınaq işləri aparılan müəssisə sənaye parklarında tətbiq edilmiş güzəştlər nəticəsində bugünə qədər 1 milyon manatdan çox vəsaitə qənaət edib. İnvestisiya dəyəri 10 milyon manatdan çox olan müəssisədə 120 iş yeri yaradılacaq. Müəssisənin İnsan Resursları Departamentinin rəhbəri Zülfiyə Novruz Zova bildirib ki, işçilər əsasən yerli sakinlər arasından seçilib. Müəssisəmizin Dövlət Məşğulluq Agentliyi və Qarabağ Peşə Hazırlıq Mərkəzi ilə olan birgə əməkdaşlığı nəticəsində fabrikimizə bir sıra müdavimlər cəlb edilmişdir. Burada məqsəd yüksək potensiallı gənclərin kariyera bacarıqlarını inkişaf etdirmək və eyni ilə yerli Ağdam sakinlərini işlə təmin etməkdir. Müəssisəmizə xarici ölkədən bir sıra mütəxəssislər cəlb edilmişdir və cəlb edilmiş mütəxəssislər bu müdavimləri xüsusi peşələrə yiyələnmək üçün müəyyən təlimlər keçirirlər və təbii ki, təlimlər bitdikdən sonra öz bacarıqlarını yüksək səviyyədə göstərən, yaxşı səviyyədə göstərən əməkdaşlar müəssisəmizdə işlə təmin olunacaqlar. Elektrik paylayıcı avadanlıqların və elektrik yuvalarının istehsalı ilə məşğul olacaq müəssisənin isə 3 ay müddətinə işə başlayacağı bildirilir. Şirkətin təsisçisi Vüsal Mirzəyev bildirir ki, müəssisə 2 mərhələdə istifadəyə veriləcək. Ağdam Sənaye Parkının ərazisində müəssisəmiz elektrik avadanlıqlarının istehsalı ilə məşğul olacaq. Elə ki, 6, 10, 35 kilovoltluq elektrik paylayıcı qurğuları, 0,4 kilovoltluq idarəetmə panelləri, kondensator qurğuları və güc panelləri və o cümlədən müxtəlif güclərdə transformator mərkəzləri istehsal edəcəkdir. Artıq müəssisəmizin tikintisi başa çatmaq üzrədir. Bugünə qədər görülən işlərdə 1,5 milyon manat investisiya yatırılmışdır və işlərin 75% yekunlaşmışdır. Türkiyədən və Avropanın qabaqcıl ölkələrində avadanlıqlar təsis olunmuşdur. Yaxın günlərdə müəssisəmizdə quraşdırılacaqdır və yaxın 2-3 ay müddətində müəssisə tam olaraq işə veriləcək və 40-45 nəfərlik vakans yerlərimiz olacaqdır. Və əlavə olaraq qeyd etmək istəyirəm ki, bizim müəssisənin ikinci faza tikintisi də artıq başlamışdır və bu ikinci fazada müəssisəmiz perofabrik və monoblok transformator mərkəzləri istehsal edəcəkdir. Buranın da investisiya dəyəri 1,5-2 milyon manatdır. Eyni ilə birinci fazada olduğu kimi burada da 30-35 nəfər işçiyə tələbat yaranacaq. Sənaye parkında prefabrik dəmir-beton məmulatları istehsal layihəsi də həyata keçirilir. Layihə çərçivəsində dəmir-beton tirlər, kirişlər, fermalar, döşəmə panelləri və dəmir-beton dirəklər istehsal edilir. Müəssisənin nümayəndəsi Ahmet Sumer bildirir ki, bu məhsullar beynəlxalq standartlara uyğun istehsal edilir. Buradakı kapasitemiz aylık 5000 metrekare civarında. Yeni yaptığımız yatırımın arkamda gördüğünüz 10.000 metrekareye çıkartma gayreti içindeyiz. Azerbaycan'ın sanayicilerine, yatırımcılarına veya yurt dışından gelecek yabancı yatırımcılara burada hizmet vermek amacıyla mobilize olduk. İnşallah kısa sürede bu yapılardan etrafımızda çok göreceğiz. 2,5 milyon manat sərmayə yatırılmış müəssisədə birinci mərhələdə 40 nəfər işlə təmin edilib. Sonrakı mərhələdə işçi sayının 80 nəfərə çatdırılması planlaşdırılır. İşə götürülənlərin əksəriyyəti azad edilmiş ərazilərin sakinləridir. Amma müəssisənin azad edilmiş ərazilərə göstərdiyi xidmət bundan bitmir. Onun məhsulları bu ərazilərdə körpülərin, sənaye və yaşayış binalarının tikintisində istifadə edilir. Deməli, regionun sakinləri hələ uzun 10 illər boyu bu məhsulların faydasını görəcəklər.